Ağrı ölçən cihazın araşdırmasına 8 milyon dollar ayrılıb. Tibdə ağrının qiymətləndirilməsi tez-tez həkimlərə hər hansı diaqnozu qoymaqda çətinlik yaradır. Xəstənin narahatlığını dəqiq ifadə etməməsi doğru müalicəyə mane olur. Buna görə də sancıların kəmiyyətini müəyyən etmək üçün yeni texnologiyanın yaradılması, xüsusən də qadınlarda fiziki narahatlığın müəyyən edilməsi və effektiv müalicəsi tibb sahəsi üçün çox vacibdir. Nosimetr istənilən səhiyyə şəraitində müalicəni daha effektiv edəcək. Bu fikirləri cihazın tədqiqat layihəsinin direktoru tibb elmlər doktoru Julia Finkel deyib. Finkel bildirib ki, nosimetr adı verilən ağrı cihazı 8 milyon dollarlıq grantla daha geniş miqyaslı tədqiqatlara başlayacaq və səhiyyə sayəsində bir çox xəstəliklərin müalicəsinə misilsiz töhfələr verəcək. Sprint Qadın Sağlamlığı proqramı bu tədqiqatın sonraki mərhələlərinə də maliyyə ayırmağa hazır olduğunu bildirib.